Maya, xoş gəlmisən. Çox şadam ki, biz səninlə davamlı şəkildə özünə yaxşı bax podkastlarında maraqlı mövzuları müzakirə edə bilərik. Maya Ətrafımızda bu son illərdə insanlar sağlam həyat, dinamik həyat bir trendə keçib, hamı idman etmək istəyir, idmana vaxt ayırmaq istəyir. Bu yaxşı bir şeydir. Əcdadlarımızdan fərqli olaraq biz daha oturaq həyat yaşayırıq, daha stressli həyat yaşayırıq. Bəzən deyirlər ki, indiklərə bunları özünüzdən niyə çıxartmırsınız? Mən də yaşlı nəsindən söbət eləyəndə deyirəm ki, bizdən əvvəlkinin əsinlər, bəli kebab yeyirdilər, amma onlar kebabı yeyənə qədər kebabı ovluyurdular. Onu əllərində doğruluyurdular, bişirirdilər. Yedər və yenə at belinə minib növbəti ovlara getirdilər. Amma indiki insan televizora baxıb-baxı əlində elə yeyir, yeyir dayanmadan. İdman İdman bunun əvəzidir, yəni bu dinamikanın əvəzidir. Bəs idmana başlayanda adamlar fikirləşir ki, mən nə yeyim? Məsəl üçün, indi suallarımız da əslində bununla bağlı olacaq. İdmanda qidalanma. İdmana başlamışıqsa, həyatımızda idman varsa, bəs qida sistemimizi necə eləməliyik? İdmana tox getməliyik, yoxsa ac getməliyik? Bu ən böyük dilemalardan biridir. Əgər tox getməliyiksə, nə qədər vaxtdan əvvəl yeməliyik? O, mən biraz dərinliklərə getmək istəyirəm. İdmana getməmişdən əvvəl bir neçə suala cavab vermək lazımdır. A, nəyə görə gedirəm idmana? Məqsəd nədir? Bu məqsədə uyğun idman növü seçmək. A, bu məqsədə uyğun və sizin rejiminizə uyğun bir vaxt seçmək, səhərgin orta və ya axşam və ondan sonra qərar vermək ki, mən necə qidalanacağam və idmandan əvvəl sonra nə yeməliyəm, nə qəbul etməliyəm çox önəmlidir. Adətən ya idmana gedənlər əzələ kütləsi artırmaq istəyir, ya arıqlamaq istəyir, ya da sadəcə sağlam qalmaq üçün. Hı -hı. Sağlam qalmaq üçün əslində adətən çox gedən yoxdur iki məqsəd önə çıxaraq əzələ kütləsi artırmaq və arıqlamaq. Mən öz tərəfimdən bir həkim olaraq deyim ki mən son zamanlar idmanı öz psiyentləmə bir dəərman kimi təyin edirəm Hı -hı. çünki bioimpedans bədən tərkibi analiz edəndə görürəm ki çox insanın mənə soruşurlar çəkim boyuma görə çəkim normaldırmı əslində bu artıq keçmişdə qalıb tərkibə baxmaq lazımdır və 80% deyən insanlarda əzələ kütləsinin ə, çatışmazlığı var əzələ kütləsi azdır ümumi insana baxanda görürsən ki kök deyil, normaldı. Amma iça baxanda görsən ki, əzələ kütləsi azdır, pik kütləsi çoxdur və bunlara mütləq idman dərman kimi əzələ kütləsi artırmaq üçün. Bunu iki qrupa bölsək, elə əzələ kütləsi artırmaq məqsədilə başlayıq. Baxır siz günün hansı yarısı gedirsiniz? Siz seçdiniz ki, mən axşamlar gedəcəm və baxın, bunu da qeyd etdim. İdmanın uğuru 80% qidadan asıldır, 20% idmandan asıldır. Yəni sizin qidanız, sizin məqsədinizə çatmağın təməlidir. Və axşam gedirsiniz, misal saat 6-da 2 saat ən azı saat yarım əvvəl qidanızı qəbul etməlisiniz, çünki siz təsəvvür edin ki, yeməyi yediniz, orqanizm bütün qan dövranını, bütün fikrini ora yönəldir ki, bu yeməyi həzm edim. Amma insanlar çox vaxt tez yeməyini yeyib idmana gedir və bütün orqanizm Yəni əzələmi, idmanamı, həzm e, həzləsən enerjisini ə, həzm sistemləmi və insanlar da özünü narahat hiss edir. Səhər gedirsinizsə. Səhər təbii ki, insanların çox vaxtı olmur. Mən yeməyimi 2 saat gözləyirəm, 2 saataqdan sonra gedim. Səhərlər burada 2 variant var. Əslində çox adam qorxur ondan ac qarnı getməyə. Əslində sizə individual olaraq mən həmişə deyirəm orqanizm çox individualdır. Bir addım atanda siz onu hiss etməlisiniz ki, sizə uyğundur ya yox. Kimsə "Maya doktor sizə ac qarna gedir" məndə edim, doğru deyil. Siz özünüzü hiss edəcəksiniz və qərar verəcəksiniz. Ac qarna gedə bilərsiniz. Hı -hı. Mən bir həkim olaraq deyirəm, özüm də elə ə, ə eşitmə görə rahatlıqla, yəni qorxmayın bundan. Nüanslar var, onu bir azdan izah edəcəm. Amma yox, mən ac qarınə idman edə bilmirəm deyirsinizsə, səhər tez həzm olunan ə, qida qəbul etməlisiniz. Misal protein kokteyli ola bilər. Protein kokteyli qəbul etmirsinizsə, banan, banandan etdiyiniz smuz ola bilər. Bunun məqsədi odur ki, bu qəbul etdiniz yarım saat içində tez həzm olunsun ki, siz idmana gedəndə ə, Rəhət idmanınızı edəsiniz və həzm sistemi yüklənməsin. Amma vaxtınız varsa təbii ki, qidanızı qəbul edib səhər yeməyini 2 saat gözləyib gedə bilərsiniz. İdmana gəlmişkən bu ac qarına getməy. Mən idmana yeni başladığım dövrlərdə sən çox haqlısan, mən Ağac getdiyin vaxtlar var idi. Yəni vaxtlar yox, daimi olaraq səhər dururdum, çünki səhər 7-də idmanda olurdum. 6-da e, yuxudan durub evdən çıxan adam nə vaxtı isin və avtomatik olaraq e, idmanı e, bitirəndən bir az sonra elə sənin təyin elədin sağlam e, qida ilə e, səhər yeməkləri yeyirdim. Mənə xüsusi yeməklər gəlirdi. Mən özümü çox yaxşı hiss edirdim. Sonra bir müddətdən sonra sən deyən kimi yüngül yeməyə başladım, çünki başa düşdüm ki, artıq mən efirə getməliyəm, mənim vaxtım olmayacaq. Yenə də e, idmandan öncə bir az yemək ki, bir az da mənim yolum çox uzaqdır. Bir bəlli 40-50 dəqiqə vaxt gedir mənim yoluma. Hər ikisində özümü yaxşı istəyirəm və mənə izləyicilərdən ən çox bu sual gəlirdi ki, səhər ac qarnla necə gedirsiz idmana? Yəni bunu hissiyatımızdan aslı olaraq qərar verməliyik ki, necə edək. Ac gedə yoxsa Bəli, o, çox önəmlidir ki, elə insan var ki, edə bilmir. Ac qarnla idman edə bilmir. Meal plan, yəni sizin qidalanma planınız insanın qidalanma planı çox önəmlidir. Gün ərzində hesablanmış norma, sizə uyğun normanı siz elə edə bilərsiniz ki, imin konkret sizə uyğun olsun, kiməsə yox. Bax, sən deyirsən ki, bir müddət sonra sən elə daha rahat oldu və sən onu etdin və məqsədində heç bir dəyişiklik olmadı, deyə düşünürəm. Çünki sənin gün ərzində planın Yəni əvvəldən planlamışdın, idmandan əvvəl, sonra və axşam nə yeyəcəksən, çox önəmlidir. Gün ərzində lazım olan qədər zülalı aldınsa, karbohidratı aldınsa mütləq deyil. Səhər ə, şey idmandan əvvəl yeyəm ya yidmandan ya, yarım saat sonra mən çox görürəm. Xanımlar ə, idmandan sonra ə, dəyişim otağında banan yeyəcəklər ya protein kokteyli içəcəklər. Ya kimsə deydi, gördüm, o, o doğru deyil. Məqsədinizə baxır təbiqi, məqsədinizə uyğun etməlisiniz onu. A, idmandan sonra nə yəmək? Biz indi əzələ kütləsi artırmaqdan danışırıq. İdmandan sonra anabolik pəncərə deyirlər ona. Çox idmana gedən insanlar oxuyur Google-dan, internetdən görür anabolik pəncərə yarım saat sonra idmandan mütləq banan ya mütləq protein kokteyli içməlik. O da əslində doğru deyil. Əzələ kütləsi artırmaq istəyən insan bilməlidir ki, siz idmana getdiniz, sizin bütün depolarınız boşaldı zülal deposu, amin turşuları, glikogen, karbohidrat deposu boşaldı. Əzələ kütləsi artırmaq istəyirsənsə, onlar yarım saat, 1 saat ərzində o enerjini bərpa etmək üçün, mm -hmm. enerjini bərpa edirsən, orqanizm toparlayır və sonra əzələ kütləsi. Bunu da qeyd etdim ki, əzələ kütləsi məşq zamanı deyil, yuxu zamanı artır. Yəni siz yuxunuza da mütləq fikir verməlisiniz. Amma siz arıqlamaq istəyirsinizsə, hə? siz indi düşünün ki, orqanizm depolarını boşaltdı, glikogeni verdi, amin turşularını verdi. İndi enerji üçün sizin hazırlaşır sizin yağ hüceyi pi hüceyrələrinə yağı götürmə. Siz də ona banan verdiniz və ya qreçka yediniz yarım saat sonraki mütləq nəsə yeməliyəm. O enerjini verdiniz. Organizm rahat oldu, enerjini aldı və yağ ərimə prosesi stop oldu. Yəni sizin qidanız, baxın, necə məşq ideal edə bilərsiniz. Ondan sonra nə yidiniz, sizin o ə, məqsədə çox təsir edir. Bir məsələ də var. Gün ərzində kalori normasından hesablanmış alırsınızsa, yəni O da çox önəmlidir ki, yarım saatma, 1 saatma sonra siz karbohidrat mı yediniz, dolma mı yediniz. Yəni ə, əsas məsələ odur ki, gün ərzində normanız hesablanmış olsun, sizə uyğun və sizin gününüzə görə, həyat tərzinizə görə bölünmüş olsun ki, sizə rahat olsun. Ya səhər ac qarnı getdim, ya səhər yedim, getdim. O sən dedin ki, idmandan sonra yemək gəlir, idmandan sonra rahat yeməyəniyir diyetin yana çox individual. Hı -hı. Deməli qısaca onun deyir ki, biz idmandan sonra, yarım saat sonra, 1 saat sonra necə yeyə bilərik, protein qəbul edə bilərik, amma bu bayaq dediyin kimi belə anladım ki, P əritmə məsələsinə şey eləyəcək, mane olacaq. olacaq. Amma əzələ yığımağa kömək edə bilər. <laughs> Elə idmandan sonra adətən məsələn mən neyirəm, düz idmandan çıxıram ə keçirəm streçinqə. Harda biz 1 saatda yaxın streçinqlə məşğul olandan sonra artıq çıxıram, duş alıram, saçımı quruduram, özümünə məşğul oluram. Bu da harda bir 40 dəqiqəyə qədər vaxt alır. Və daha sonra protein ə, plant protein, bitki tərkibli proteinə 1 çay qaşığı yosun tozu, spirulina əlavə eləyirəm. Əvvəllər banan əlavə eləyirdim. Yanımda süd olar, su ilə eləyirdim. Amma orada təbii ki, təklif olunur ki, inək südü var, ə, nə bilin, başqa bitki sülüdləri var, banan var. Və sonra mən belə bir fikir eşitdim ki, əgər qarın bölgəsində piyları əritmək istəyirsinizsə, proteininizə banan əlavə etməyin. Heç südləndə etməyin, sadəcə su ilə eləyin. Bu nə qədər düzgündür və ümumiyyətlə proteinin tərkibinə nələr qatsaq daha yaxşı olar proteinin özü bitkiyə adəti yoxdur. Sən bitki proteinini qəbul edirsən, heyvani mənşəli proteinlərin insulin indeksi çox yüksəkdir. Insulin anabolik hormondur. Siz təsəvvür edin ki, idmandan sonra protein qəbul etdiniz və sizin insulin yüksəldi. Insulin anabolikdir, yəni toplayır. Pi olsun, əzələ olsun. Eynə nəyə görə bodybuilderlər həmin idmandan sonra proteini içir? Çünki onlar Əzələ kütləsini artırmaq istəyir. Amma arıqlamaq istəyən xanım üçün o heç lazım deyil. Əslində onun insulini aşağıda olmalıdır. O da təsvir etdiyin idmandan sonra proteini içir və insulini yüksəldir. Mən məsəl üçün əzələ kütləsi yığmaq üçün gedirəm. Yəni o, bu cür fərqlidir. Bu ə, bitki proteinlərinə çox xaidət yoxdur. İnsulin indeksoru da yüksək deyil. İndi nə qataq proteina? İlk öncə mən həmişə ə, hər kəsə onu çatdırmaq istəyirəm ki, protein qorxulu bir şey deyil. Qaraciyərimə nəsə olacaq, mən şişəcəm, heç bir şey olmayacaq. Adi bir proteindir. Toyuqdan ətdən aldığınız protein kimi. Çox rahat, tez həzm olunan zulaldır. Və sən proteina nə ə ne qatsan məqsədinə ə, yəni doğru gedəcəksən. Əgər ləukoitlə sərtləşdirmək istəyirsənsə, banan qatacaqsan. Yoxsa sən sağlam qalmaq istəyirsənsə və ya arıqlamaq, arıqlamaq istəyirsənsə, heç banan, karbohidrat başqa heç nə qatmağa ehtiyac yox, çünki onda geyner olur. Gainer yüksək kalorili, sənə artıq bir ə, enerji gətirəcək. O enerjini xərcləmə, sən xərcləməsən, o pi ə, formasında toplanacaq. Sən xərcləmək istəyirsənsə, sənə əlavə o enerji lazım deyil, karbohidrat lazım deyil. Proteini. Burada süd ə, dadlı olsun deyə süd istifadə etmək olar, bitki südləri, kokos südü və ya Amma təəssüf ki, mağazalarda da bu südlər müxtəlif qarışımlardır da, yəni heçsə faydalı deyil o. Yəni, Ona görə ha hə, evdə etmək olar. Belə danışdıqca həmişə mənə ə, geri dönür gəlir ki, necə çətindir. Bəs biz bunu necə edək? Bəs sağlamlıq asan deyil axı. Amma bu bir vərdişdir. Hı -hı. Onu sən də bilirsən, mən də bilirəm. M sadəcə 1 ay əziyyət çəkəcəksən, sonra vərdişə çevriləcək və çox rahatlıqla və sağlam qidalandığımıza görə enerjimiz yüksələcək və onu etməyə gücümüz çatacaq. Bu gün ona görə eləyə bilmirik ki, bəlkədə vaxtımız olur, amma yoruğun hiss eləyirik özümüzə ki, ayda bir də doğruz və badam südü düzəl. Sən həftədə 2 dəfə yaxdı, 1 dəfə badam südünü düzəltməyə vaxt tapanda güc tapmırsan. Və bu sənə çətin gəlir. Amma sağlam qidalandıqca və nəticəni gördükcə. Nəticə səni motivasiya eləyir ki, a görənə qəşəng idi. Deməli bir, bir az da eləyim. Yəni bir az da daha sağlam. Çünki artıq belə ev təmizliyinə oxşur da. Sən evi təmizləyəndə yığışdırsan, yığışdırsan görsən ki, a burada bu qalıb, qoy bunu da eləyim. Çıxardım pərdəni. Pərdəni yuandan sonra baxsan ki, pəncərəm də çirkli idi. Və sən sağlam qidalandıqca bu ki sənin bəlli bir iradənlə, zamanı və alan, enerji və alan bir şey olduğuna görə yatırımı gördükcə, deyirsən, həyifdir. Mən bu bu buydur gəlmişəm mən niyə filan kaprizə görə, filan səbəbə görə, filan tənbəlliyə görə bu buydur qazandım məhverim, körlüyüm, bütün bu öylə bir ki, təmiz suyun içində nəsə bir şey atım. E, mən bir sual vermək istəyirəm. Bunu dedin ki, deməli məqsəddən əsas olaraq qata da bilərik, qatmaya da bilərik. Adamlar var ki, idmana başlayırlar. Çəkisi çoxdur. Əvvəl çəkisindən qurtulmaq üçün idmana başlayır. Amma rasionunda heç bir dəyişiklik eləmir. Və ya xudda ki, çəkisi normadadır və axşam içki içə bilər, şirniyyat yeyir, başqa misal üçün qidalardan istifadə edir, hansı ki o qədər də sağlamlığa yararlı deyil, hətta ziyanlıdır. Onda o adam niyə idmana gəlir? Yəni idmana gələn adam qida ilə bağlı beynində nəyi həll edib idmana gəlməlidir? İlk öncə dediyim kimi o siz o suala cavab versəniz, nə üçün gedirəm idmana? Vaxt ə, vaxtım yetsin sağlam olum, əzələm artsın, arıqlayım. Bu məqsəd insan ilk öncə o cavaba, o suala cavab versə, artıq hər şey yoluna gələcək. Mən arıqlamaq istəyirəm. Siz indi düşünün ki, arıqlama enerji sərf etməkdir. Bu bir rəziyyətdir əslində. Biz sağlam insanlardan danışırıq. Aldığın enerjidən daha çox xərcləməlisən. Sən idmana getdin, xərclədin. Məsəl idmanda 400 kalori xərclədin. O kalorini hesab edib bir dəfə bir dənə şirniyat yeyəkməklə orqanizmə verəcəksən. Heç bir mənası olmayacaq. Sən deyirsən, insan deyir ki, mən sadəcə vaxt vaxt sevirəm idmanı, vaxtım getsin, maraqlıdır, o başqa məsələ. Bədəndə bir məqsədin varsa, bədəndə bir dəyişiklik etmək istəyirsənsə yenə təkrarlayacağam, 80% uğur qidadan asılıdır və əzələ kütləsi artırmaq istəyirsən, çox gəlir mənə. Mən idman patientlər çox idman edirəm, əzələ kütləmi artmır. Nəyə görə? Çünki sən zülal almırsan normada siz də sevirsiniz ki, mən həmişə çox sevirəm onu demək, zolalı kubikdir. Siz bir ev tikmək üçün o kubiklərə ehtiyacınız var. Əzələ tikmək üçün amin turşularına ehtiyacınız var. Almırsınız onu qidadan. Siz idmanda əzələni parçalayırsınız. Əzələ artırmaq necədir? Əzələ parçalanır və başqa amin turşularının bura bərpa olub böyüyür parçaladınız, kubik yoxdur, amma turşudur. Alçıpanla dolduracaq. Eyni. Necə bölünsün? Bu yani, da çox əhəmiyyətlidir. Bəylə dediyin kimi onun əksini deyim. Dirsən ki, idman elədi, kalorini əridildi, getdi yemək idi, yenə doldurdu. Və ya xudda yedikləri o qədər oldu ki, sonra idmana gedəndə elə dünən yediklərinə əritdi. Yəni dünən yediklərini əridirsən. Hansı ki, qalıba ehtiyatlı artıq çəki. Orda heç nə götürə bilmirsən. Çünki sən dünən yediyini əridirsən. Ona görə deyirəm ki, çox önəmlidir plan gidana planlamaq lazımdır. Baxın, həmişə dediyim kimi, müalicəvi dietologiya, sağlam qidalanma və idman nutrisiyologiyası başqa bir dünyadır. Burada hesablamasan da olar. Müalicəvi dietologiyada burada hesablama mütləqdir. Bir məqsədin var. İdmana gedirsən, xərcləyirsən kalori. Onu ya bərpa edəcəksən, ya əslində verməyəcəksən. Orqanizm öz enerjisini xərcləsin. Çox önəmlidir. Və bir dənə psixoloji effekt var qadınlarda. İdmana gedəndə əslində arıqlama əvəzinə kökəlir nəyə görə? Mən onsuz idmana gedirəm. Özümə bir şirniyyat icazə verə bilərəm. Bir neçə dəfə ə, özüm də görürəm. Mən ə, çox sevramı idmanına və zalda fikir verirəm. Heç vaxt kömək istəməyən insana yaxınlaşmıram, amma kənardan baxıram ki, siz yəni nəyinirsiniz? 200 kalori uzağı insan qadın xərclədi görürəm və dəyişim otağında eşidirəm ki, bir rəfiqə ilə gəlib, bu gün yaxşı idman etdik, gəl gedək bir çiskeklə kofe içək. Bu insanın psixologiyası, baxın, idmana gəlmirsə, Bax, enerjisinə həyfə gəlmir ki, o idmanda xərclədi. O düşünür ki, 700 kalori xərclədim, çiskek içsəm heç nə olmaz. Yəni bu psixologiya da bir az insanı geri çəkir ki, mən idmana gedirəm, hər şeyi yeyə bilərəm. Görsüz qidadan çox şey əhəmilidir. İdmana getsən belə məqsədinə çatmayacaqsan, qidana fikir verməsən. Yəni. Hı -hı. Bəs rasionumuzda nəyi dəyişməli? Yuxu rejimimizdə nəyi dəyişməli? Ola bu adam protein içmək istəmir, olaq protein içir. Qidamızda nəyi artırsaq yaxşıdır? Neçə dəfə yemək olsun? Saat neçədə ən axır gec yeməyimiz və ə, yuxu rejimimiz Suriş. Mən isim. indi yenə həmişə təkrarladığımı deyəcəm, çox individualdır insana hər individuall yanaşma lazımdır. Mən idman təyin edəndə belə insandan soruşuram ki, sən nə sevirsən? Mən ağırlıq qaldırmaqı sevmirəm, üzgüçülük sevirəm. Təbii ki, məqsəddən asılıdır. Heç vaxt insanı məcbur etmək olmaz. İnsan özünə uyğun artıqlamalısən insulin direncin var. Kardio treynerov məşqə ehtiyacın var. Seç ya velosiped olacaq, ya elipsoid olacaq, ya gəzinti olacaq, ya üzgüçülük olacaq. İndividual yanaşma. Kardio olacaq karcı mütləq olacaq. Bu sizin birmən reseptlərə yazıram. Yəni idman artıq reseptlərdə bir dərman kimi yazıram, mütləqdir. Çünki səməsən əvvəl çox ə, doğru qeyd etdin ki, biz indi aktivliyimiz elə düşüb ki, insanların bizim günahımız də deyil əslində. İş, həyat tərzi elə olub. Yəni bu bizim sadəcə ə, təbii olmalı olan ama çatışmazlıq olan aktivli bərpa etmək üçündür. Bu bir moda deyil. Mən insanlara, mən həkimlərə belə onu çatdırmaq istəyirəm ki, bu bir moda deyil, bu sağlamlıqdır. Yəni sənin dediyin oldunuz, əvvəlki insanın hərəkəti çox idi, yeməyi az tapırdı. Ə, və o taxtılçılıq, nə bilim bu əkinçilik çox böyük əziyyətlə əldə edirdilər. Bu qədər çeşid müxtəlif çeşiddə qida yox idi. İndi çox çeşiddə qida var və o qidanın hamısı sağlam deyil. Görünür ki, yemək var qarşımda, paketin içində yeməyi var. Mən onu yeyirəm, o kalori verir mənə, məni biraz doyudur, güc, enerji verir. Mən elə bilərəm ki, mən yemək yemişim. İndi indiki insanın hərəkəti az, yeməyi çox olan yeməyi də daha çox ziyanlıdır. Mən sual vermişdim yuxu rejimi, su rejimi və qidalar. Yuxu çox əhəmilidir. Kortizol hormonu hər kəs bilir. Yuxu rejimində rejimi pozulsa, kortizol hormonu yüksələcək. Ya çox yüksək olub-olub stress olanda çox aşağı düşəcək, o da ayrı bir problemdir və kortizol yüksək olanda zaman sizin nə məşqinə, qidalanma, onlar o təməldir. Yuxu rejimi sizin ən birinci onu da mən reseptlərdə yazıram, çox önəmli. Yata bilmirəm, yuxuya gedə bilmirəm, köməklik edəcək, amma yatacaqsan. Bizim bir təlimdə ə, professor bir cümlə işlətmişdi ki, nə istəyirsiniz edin, yatızdırın. Hı. Yuxu dərmanı verin, maqnezium verin, melatonin verin, amma bu insan yatmasa, yuxusu normal olmasa, bu xəstəlik müalicə olunmayacaq. Yenisiz düşünün önəm necədir. Su çox önəmlidir. Hüceyrələr ə, mayə içində bütün bizim biokimyavi proseslərimiz mayə içində baş verir. Ə, su azalsa, susuzluq olsa, hüceyrələrdə su çatışmazlığı olsa, heç bir proses doğru getmir. Və qida rejimimizdə sayı artmalıdımı, nə yeməliyik, normal bağsamasan və məni götürsək, biz tamamilə başqa iki orqanizm, başqa rəqəmlər var, çəki var, həyat tərzi var. Və sənə də, mənə də eyni plan desəm Sənin gündə o, o doğru deyil. Yenə hesablama deyəcəm, sizə uyğun bir az açıqlama edim. Zulal mütləq 2 qrama kimi qalxmalıdır çəkiyi 2 qram. Bir qadın var, rasionda. Bax 50 kiloluq qadın ən azı 100 qram zulal almalıdır gün ərzində. 100 qram ət yox, 100 qram zulal. Yağ məsələsi çox əhəmilidir. İdmandan əvvəl bunu unutdum qeyd etməyə. Çalışın yağlı, çox yağlı yemək yeməyin, çünki yağ həzm sistemini bir az nəyə görə deyirlər ki, yağlı yemək yeyən çox tox qalır. Hı -hı. Çünki ə, mədədən evakuasiya qidanın getməyinə bir az uzadır yağ. Siz də ə, məşqə getməmişdən əvvəl yağlı yemək yeyisəniz, bir az ağırlıq yaradacaq. Bu da əhəmlidir. Sonra günə neçə dəfə yemək yeyinə nəyə görə bodybuilderlər tez-tez yeyir? Tez-tez yemək insulini yüksəldir. Anabolik hormondu yenə deyirəm. O ki, qadın arıqlamaq istəyir, az az yeyir, amma tez-tez yeyir, doğru deyil. O insulini qoymur düşürür. Qoymur. İnsulin düşmək istəyirsiz, bir atışdırma edəcəksiniz. İnsulin düşmək istəyir, nahar yeməy yediniz və insulin daimi yüksək lerdədir möhtəşəm bir proseslər gedir sizin orqanizmində. İnsulin orada olanda nə içsəniz, üzgüçülüyə gedin, qaçin, velosiped olsun, ə, yağ ərimə prosesi baş vermir. Bu sadəcə biokimiyadır. Deməli, idmandan əvvəl, idmanın, məşqə getməmişdən əvvəl qida məşqimiz olmı. Yəni qida ilə bağlı ə, iradəmizi məşqərlətdirməliyik. Biz bunu düzəldək, sonra bu. Bir də məsəl üçün desən dedin ki, qrama görə zula belə dəyişir. Bax bunu dərhal dav keşiklalardan alım, zlalardan alım. Ə, onda belə çıxır ki, vegetarianların əzələ yığılma prosesi ə, normal ə, adi qidalanan insanların daha doğrusu rasionundan fərqləndiyinə görə nə baş verir orada? Mən bir ara Menyu yazanda mən bir ara menyu yazırdım. Vegetarian xanımlar müraciət edirdi. Elə bir əziyyət çəkirdim ki, o menyunu yazmaq üçün. Çünki zulağı lazım olan qədər bitkilərdən almaq çətindir. Onlar çox ə, spor gedir bu mövzularda. Əslində elə bir insanlar da var vegetarian, amma həzələ kütləsi normada. Baxın. Siz bu yolu seçirsinizsə hazır olmalısınız ki, burada çox diqqətlə ə, hesablamalar olacaq. Ə, vegetarian nə yeyir? Paxlalı yeyəcək. Ordan alıram və yoxsa gündə eyni ə, şey, eyni paxlalı yeyəcək. Fərq nədir? Heyvani mənşəli zülal, zul ət olsun, yumurta olsun. Bizə lazım olan bütün amin turşuları var. Hər gün yumurta yesəniz belə lazım olan amin turşuları aldınız. Amma bitkilərdə məsəl üçün noxudda hansısa bir valin yoxdur. Məsəl üçün başqa bitki tərkibli zülalda litsin yoxdur. Bu amin turşusu yoxdur. Siz onun hamısını almaq üçün sizin rasion müxtəlif olmalıdır, hesablanmış olmalıdır. Bütün bitkilərdən almalısınız. Yəni cavabım odur ki, mümkündür. Amma əlaçətin yoludur ki, mən əm, yəni 100% bilirəm ki, heç kim bu yola keçən o hesablamaları etmir və mütləq hansısa bir amin turşuda çatışmazlıq yaranacaq. Nəyə görə dəmir çatışmazlığı, qan azlığı olur, anemiyalar olur. B qrup vitaminləri açmaz olur. Çünki bilmirlər. Sadəcə mən paxlalı yedim, zülalım aldım var. Bu birinci məsələ. İkinci məsələdə siz düşünün ki 100 qram ətdən misal 20 qram zülal aldınız. Amma 100 qram paxlalıdan siz alacaqsınız 5 qram zülal. Nə qədər paxla yeməlisən? Bax, paxla çox aldirsiniz ki 20 qram alım, amma karbohidrat da avtomatik yüksəlir. E, çox çətindir. Mümkündür, amma çətindir. Bir mütəxəssisə müraciət edirsiniz, sizə ideal bir menyu yazdı və siz o menyunu edirsiniz. Bəli, onda siz əzələ kütləsi artıracaqsınız, sağlam həyat tərzi də, yəni sağlam yaşayacaqsınız. Amma bəs o qədər paxtanı həzm etmək üçün bədəndə ferment çatacaq mı? Məsəl üçün mən bu yaxınlarda bir nüansı deyim tamaşaçılar da, izləyicilər də eşitsinər. <coughs> Bizim rasionumuzda çox nadir hallarda ə, sarı nəxud olur. Elhamduzuya yəni Azərbaycanlıların və mən bu sağlam qidalanma ilə bağlı sağlam atışdırmalar, reseptlər axtaranda humus evdə özüm humus eləməyə başladım. E, Nohutdan düzəltdim və bunu məktəbə, məktəb yeməyinin bütün hamısının içini balaca bir çörəyin üstə çəkib uşaqlara qoydum. <coughs> Qızım evə gələndə mən onu tanımadım. Qıpqırmızı idi, allergiyə vermişdi, dəhşətli dərəcədə. Və oturdum, fikirləşdim ki, mən ona sağlam bir şeylər qoymuşam. Nə baş verib, nə yeyib bu uşaq? Sonra məsləhətləşdim bir həkim pediatrimizlə və belə məlum oldu ki, o uzun uşaqlıqdan bu günə qədər rasionunda daim noxud olmadığına görə bir dəne, iki dəne hansı yeməyin içində gedib o. İndi mən əzmənin içində avokado var, limon var və <coughs> noxud var. Bu dərəcədə miqdarda götürmədiyinə görə bədən onun fermenti çatmayıb, onu həzm eləsin. Yəni biz <coughs> birdən birə keçirik ətdən Vegetarian qidalanma, siz dediyiniz kimi oxudu artırırıq, başqa zülalları artırıq bitkisəl. Bəs bizim bədənimizin fermenti çatacaq mı onu həzm edib düzgün ötürməyə? Bax, bu başqa, tamamilə başqa bir mövzudur. Həzm sistemi mənim üçün mən ə, yenə həkim olaraq deyim, mənə gələn patientlərin 90% bütün problemləri həzm sistemindən başlayır. Zülal olsa belə Baqlıqları bir kənara qoysaq, zülalı həzm etmək lazımdır. Mən gün ərzində 200 qram, 100 qram, 120 qram zülal alsam belə orqanizm onu həzm edirmi? sualı. Bax, amma ən çox rast gələn mənə son zamanlar artıq bir pandemiya kimidir. Zülal çatışmazlığı var insanların orqanizmdə. Bəs mən ət yeyirəm, bəs mən zülalı normal yeyirəm, həzm olunmur çünki. Məndə bağırsaq sistemində problem var çünki. Qida həzm olunmalıdır. Bu çox əhəmilidir. Bu ikinci mərhələdir bir birinci mərhələsiz lazım olan qədər qidanı almalısınız, ikinci mərhələ orqanizmon həzm etməlidir. Peyrabutka Emla göndəririk. Çox sağ ol Maya. Düşünürəm ki, e, sənlə danışarkən bir neçə mövzu var artıq. Onların pəncərəsi mənim beynimdə açıldı. Onlardan biri yuxudur. Yuxu ilə bağlı biz ətraflı danışmaq lazımdır. Bilmirəm Azərbaycanda yuxu ekspertləri var ya yox. Əgər indi bizi dinləyən tamaşaçılar, izləyicilər arasında varsa belə şəxslər və yaxud da tanışlarınızın arasında yuxu ekspertləri varsa, mən çox istərdim bu mövzunu danışmaq. E, May danışdıqlarından belə mə, mə, özüm xəyanə edirəm ki, biz bir şey həll etməyə ilə, idmana getməyə ilə hər şey elənmədik. İdmana getdik, nəticə almaq, yazdığaq axı o boyda əziyyət çəkirik, ağırlıq qaldırırıq, işləyirik, vaxt tapıb gedirik, pul xərcləyirik tər tökürük. Amma bunun nəticəsini görmək üçün qidari xərclərimizə və yuxu rejimimizə diqqət etməliyik və ən əsası analizlər verib yoxlanışdan keçməliyik ki, bizim bağırsağımızın ümumiyyətlə gücü çatır mı bu zülalı həzm etməyə. Çox sağ olun. Biz növbəti podkastlarda mütləq davam edəcəyik.